Hazırda Azərbaycanın istənilən bölgəsi irili-xırdalı ticarət obyektləri ilə doludur. Onların böyük əksəriyyətini də ərzaq mağazaları, supermarketlər tutur. Bu mağazalarda, supermarketlərdə satılan ərzaqların çeşidinə nəzər yetirsək, görərik ki, paytaxtda iri şəhərlərdəki mağazaların alıcılara təqdim etdikləri ərzaq məhsullarının çeşidi ilə bölgələrdəki ərzaq mağazalarının çeşidi arasında elə də ciddi bir fərq görünmür. Turist iri şəhərdən bölgəyə səfər edir, ərzaq mağazasına, supermarketə daxil olur və şəhərdə nə ala bilərdisə, eynisini də burada görür. Amma əslində necə olmalıdır? Turistlər hansısa bölgəyə səfər edəndə təkcə fərqli yerlər görmək üçün yox, həm də fərqli təəssüratlar üçün səfər edirlər. İnsanlara fərqli təəssürat yaşatmağın ən asan və ən effektli yollarından biri də fərqli mətbəx və fərqli qidalardır. Əgər ekoloji təmiz, sırf yerli məhsullar satılan, zavod fabrik istehsalı olan məhsulları yaxına belə buraxmayan xüsusi ərzaq mağazaları yarada bilsəz, bu mağaza qısa müddətdə böyük alıcı kütləsi toplaya bilər. Həm də təkcə turistlər arasında yox, elə yerli sakinlər arasında da. Düzdür, deyə bilərsiniz ki, bu məhsullar bazarlarda onsuz da satılır. Amma bazarlarda turistləri və vaxtının qədrini bilən yerli sakinləri qane edəcək sistemlilik, düzgün çeşidləmə, səliqə-səhman, gigiyenik qaydalara əməl edilməsi o qədər də yüksək səviyyədə deyil. Özünüz düşünün, əgər bazardan ala biləcəyiniz həmin məhsulları təmiz, səliqəli mağazadan ala bilirsinizsə, öz seçiminiz necə olar? Səsküylü qarmaqarışıq bazar, yoxsa sakit və səliqəli təmiz mağaza? Bu mağazada bütün yerli ərzaq məhsulları satıla bilər. Süd, qatıq, nehrə yağı, müxtəlif növ pendirlər, şor, doşab, bal, meyvələr, yerli tərəvəzlər, yerli məhsullardan hazırlanan turşular, mürəbbələr, meyvə quruları, şirələr, yerli şirniyyatlar və s. Əsas odur ki, bu mağazaya girən alıcı zavod istehsalı olan məhsulu yox, yerli məhsulları görsün. Necə düşünürsünüz? Zavod fabrik istehsalı olan məhsulu qapıdan içəri belə buraxmayan, ancaq ekoloji, təmiz və yerli məhsullar satan mağaza barədə eşitsəz, o mağazaya baş çəkərdiniz? Cavabınız müsbətdirsə, onda bu mağazanı elə özünüz yaradın. Yeni biznes ideyanız uğurlu olsun.